Bugünkü verilişimiz Yekaterinburg'da keçirilən voleybol üzrə beynəlxalq turnirə həsr olunur. Həmin yarışda dünyanın 7 ən güclü komandası yanaşı, Azərbaycanın qadınlardan ibarət milli seçmə komandası da mübarizə apardı. Əvvəlcə bir faktı qeyd edim ki, Rusiyanın Yekaterinburg və Nijin-Tagil şəhərlərində keçirilən voleybol üzrə beynəlxalq turnir bu ölkənin birinci prezidenti Boris Yeltsinin şərəfinə həsr olunur. Yarışda Azərbaycan voleybolçularla yanaşı dünyanın ən güclü komandaları Rusiya, İtaliya, Çin Xalq Respublikası, Amerika Birləşmiş Ştatları, Xorvatiya, Türkiyə və Yaponiya seçmə komandaları da mübarizə apardılar. Bu haqda bir qədər sonra, əvvəlcə isə voleybolçularımızın bu yarışa səfəri barədə. Bir neçə gün əvvəl Bakıda keçirilən voleybol üzrə Avropa Çempionatının seçmə qrup mərhələsinin B kateqoriyasında gözəl oyun nümayiş etdiyini Azərbaycan voleybolçuları Yekaterinburg beynəlxalq turnirində də səylə hazırlaşırdılar. Təcrübəli məşqçi Faiq Qarayevin yetirmələri gündə 2 dəfə Yekaterinburgda yeni inşa edilən İdman Sarayında məşq prosesi keçirdilər. Azərbaycan voleybolçuları isə B qrupunda dünya çempionları İtaliya seçmə komandası ilə İsveçrədə keçirilən sonuncu beynəlxalq turnirin qalibi Çin Xalq Respublikasının yığma komandası ilə həmçinin 2 dəfə Avropa Çempionatının gümüş mükafatçısı Xorvatiya voleybolçuları ilə görüşəcəkdir. Yekaterinburg'da beynəlxalq voleybol turnirinin görüşləri gördüyünüz bu idman sarayında keçirildi. Təməli 2 il əvvəl qoyulan bu saraya indi Uralsk adı verilib. Xatladım ki, bu möhtəşəm idman sarayının açılışı 2003-cü il 11 iyun tarixində oldu.
Uralçıq İdman Sarayının açılış mərasimində Sverdlovs vilayətinin qubernatoru Eduard Rosçel çıxış edərək yarış iştirakçılarına gələcək oyunlarda uğurlar arzuladı. Açılış mərasimindən sonra Azərbaycan və Xorvatiya voleybolçuları arasında beynəlxalq turnirin ilk görüşü keçirildi. Hörmətli tamaşaçılar, indi isə beynəlxalq turnirin görüşlərindən fraqmentləri sizə təqdim edirik. Beləliklə, Yekaterinburqdakı Uralçıq İdman Sarayında ilk olaraq meydançıya Azərbaycan və Xorvatiya voleybolçuları çıxdılar. İndiyən ki, komandanın voleybolçuları bir-birlərinə xatirə hədiyələrini təqdim edirlər. Xatladım ki, bu görüşü Türkiyəli və Yaponiyalı hakimlər briqadası idarə edirlər. Əsas hakim Türkiyəli Nihat Ermihandır, ikinci hakim isə Yaponiyalı Tano Yakodur. İndi gördüyünüz kimi, Xorvatiya seçmə komandasının start heyəti arenaya toplaşan azarkeşlərə təqdim olunur. İlk olaraq meydançıya 3 nömrəli voleybolçu Maria Lichtenstein daxil oldu. Bu oyuncu əvvəllər Yekaterinburqun Uralçıq komandası niyyətində çıxış edib. Xorvatiya seçmə komandası Avropa çempionatında bir neçə dəfə uğurla çıxış edib. Bu ölkənin voleybolçuları qitə çempionatında 2 dəfə gümüş medallara sahib olublar. İndi isə Azərbaycan seçmə komandasının start heyəti azarkeşlərə təqdim olunur. Gördüyünüz kimi kapitan Allah Həsənova ilk olaraq meydançıya daxil oldu. Aksana Parxomenko, Yelena Şabov da, Yelena Parxomenko, Aksana Məmmədiyarova, Inessa Qoxmaz və libero Valeriya Karatenko. Komandamızın digər oyuncularla da sizi tanış edirik. 14 nömrəli voleybolçu İlahə Ağayeva, 18 nömrəli oyuncu Səbinə Əjdərova, Azərbaycan seçmə komandasının baş məşqçisi Faiq Qarayevdir. İlk olaraq topu oyuna Xorvatiya voleybolçuları daxil etdilər. Görüşdə ilk xalı isə Azərbaycan voleybolçuları qazandılar. Yelena Şabovdanın dəqiq zərbəsi, Xorvatiya seçmə komandasının niyyəti 1 nömrəli voleybolçu libero Zrinka Zoanoviç, 3 Maria Lichtenstein, 4 Sonia Persson, 5 Dragana Marinković, 6 Katarina Barun, 9 Mia Zhekov, 12 Vesna Zhelic, 14 Ana Kastelan, 15 Juliana Dugancic. Xorvat seçmə komandasının baş məşqçisi Ivisa Zhelicdir. İndi görüş davam edir. Azərbaycan voleybolçuları əvvəlki kimi hesabda irəlidədirlər. İndi komandamız müdafiədə diqqətli oyun nümayiş etdirir. Şabovdanın zərbəsi, lakin Xorvatiya voleybolçuları da bu dəqiqələrdə arxa zonada diqqətli oynayırlar. İndi isə top Azərbaycan voleybolçularına dəyərək meydançadan kənara düşür və xorvatlar hesabı bərabərləşdirirlər. Maria Lichtenstein topu oyuna daxil edəcək. Lakin gördüyünüz kimi o topu komanda yoldaşına verir. Ana Kastelan indi topu oyuna daxil edir. Karatenko topu qəbul edir. Parxomenko və Şabov da komandamıza ikinci xala qazandırır. 2-1. Azərbaycan seçmə komandasının 5 nömrəli voleybolçusu indi topu oyuna daxil edir. Bu dəqiqələrdə Lena Parxomenko blokda gözəl oyun nümayiş etdirir və hesab arasındakı fərqi 2 xala çatdırırıq. 3-1. Xatladım ki, Xorvatiya seçmə komandasından başqa B qrupunda Azərbaycan voleybolçuları İtaliya və Çin Xalq Respublikasının idmançıları ilə də görüşəcəklər. İndi xorvatlar hesab arasındakı fərqi azaldırlar. 2-3. Ümumiyyətlə, görüşün birinci hissəsi Azərbaycan voleybolçularının tam üstünlüyü ilə keçdi. İlk dəqiqələrdə gözəl oyun nümayiş etdirən təcrübəli məşqçi Faiq Qarayevin yetirmələri hesab arasındakı fərqi get-gedə artırırdılar. İndi gördüyünüz kimi Lena Parxomenko komandamıza növbəti xala qazandırır və voleybolçu qızlarımız birinci hissədə Avropa çempionatının 2 dəfə gümüş mükafatlarını 25-19 hesabı ilə məğlub etdilər. Azərbaycan-Xorvatiya oyununun birinci setindən fraqmentlər sizə təqdim olunur. Hal-hazırda voleybolçu qızlarımız
21-17 hesabı irəlidə bilər. Aksana Parfomenka topu oyuna daxil edir. Komandamızın 4 nömrəli voleybolçusu. İndi Xorvatiya voleybolçularının gözəl hücumu, lakin Parfomenka müdafiədə diqqətli oyun nümayiş etdirir. Bu epizodda isə Maria Lichtensteinin zərbəsi dəqiq olmur, top meydançadan kənara düşür. 22-17 milli komandamızın 4 nömrəli voleybolçusu Aksana Parfomenka topu oyuna daxil edir. Birinci hissədə Azərbaycan voleybolçuları müdafiədə diqqətli oyun nümayiş etdirirlər. İndi Lena Parfomenkanın ötürməsi dəqiq olmasa da görüş davam edir. Şaboftanın zərbəsi, bu dəfə Xorvatiyalılar bu zərbənin qarşısını çətinliklə də olsa alırlar, lakin gördüyünüz kimi ikinci dəfə Şaboftanın zərbəsinin qarşısı alınmaz olur. 23-17 Azərbaycan voleybolçuları topu oyuna daxil edirlər. Voleybolçu qızlarımız 6 xal fərqi ilə irəlidədirlər. Budur, Xorvatiyalılar daha bir səhv yol verirlər. Top meydançadan kənara düşür. Və ilk setdə qələbə qazanmaq üçün komandamıza bir xal lazımdır. 24-17 Aksana Parfomenka topu oyuna daxil edir. Top Azərbaycan voleybolçularına dəyərək meydançadan kənara düşür. 18-24 İndi Xorvat seçmə komandasının voleybolçusu Katarina Barun topu oyuna daxil edir. Karatenka topu qəbul edir, lakin qəbulda o səhv yol verir və gördüyünüz kimi Xorvatlar hesab arasındakı fərqi 5 xala çatdırırlar. 19-24 Görüş davam edir. Şaboftanın zərbəsindən sonra top Xorvatiyalı voleybolçunun əlinə dəyərək meydançadan kənara düşür və voleybolçu qızlarımız bir qədər əvvəl qeyd etdiyim kimi birinci hissədə 25-19 hesabı ilə qələbə qazanırlar. Azərbaycan-Xorvatiya oyununun ikinci hissəsindən fraqmentlər sizə təqdim olunur. Bu set daha gərgin idman mübarizəsi şəraitində keçdi. Hazırda Azərbaycan voleybolçuları 23-20 hesabı ilə irəlidədirlər. Xorvatların hücumu bu dəfə top Lena Parfomenkanın əlinə dəyərək meydançadan kənara düşür və Xorvatiyalılar hesab arasındakı fərqi 2 xala çatdırırlar. 21-23 4 nömrəli voleybolçu Sonia Perkan topu oyuna daxil edir. Həsənova topu qəbul edir Parfomenka və gördüyünüz kimi Şaboftanın gözəl oyun nəticəsində komandamız 24-cü xala qazanır. 24-21 Azərbaycan Milli Seçmə Komandasının 5 nömrəli voleybolçusu topu oyuna daxil edir. Bu dəfə isə Xorvatiyalıların 9 nömrəli voleybolçusu Mia Jerkovun zərbəsi güclü və dəqiq olur. 22-24 Katarina Barun topu oyuna daxil edəcək. Aksana Məmmədiyarovanın zərbəsinin qarşısını bu dəfə Xorvatlar blokda məharət qalırlar. 23-24 Xorvatiyalı voleybolçular hesab arasındakı fərqi minimuma endirirlər. Şabovda topu qəbul edir. Məmmədiyarovanın zərbəsi görüş davam edir. İndi Xorvatiyalılar hesabı bərabərləşdirmək üçün gözəl imkan edirdilər. Lakin Azərbaycan voleybolçuları müdafiədə diqqətli oynayırlar. Bu epizodda isə Alla Həsənovanın zərbəsindən sonra top Xorvatiyalı voleybolçunun əlinə dəyərək meydançadan kənara düşür. İkinci sədə voleybolçu qızlarımız 25-23 hesabı ilə qələbə qazanırlar. Görüşün üçüncü hissəsi Azərbaycan voleybolçularının tam üstünlüyü ilə keçdi. İlk dəqiqələrdən gözəl hücumlar təşkil edən Azərbaycan voleybolçuları üçüncü setdə də rəqiblərini böyük hesabla məğlub etdilər. Bu dəfə Azərbaycan voleybolçuları Xorvatiya seçmə komandasına 25-14 hesabı ilə qalib gəldilər. Ümumiyyətlə, üçüncü setdə Faiq Qarayevin yetirmələri müdafiədə və hücumda dəqiq gözəl oyunu sayəsində rəqiblərini məğlub etdilər. Bir neçə epizodda isə Xorvatiya seçmə komandasının gənc voleybolçuları Sonia Perkan, Katarina Barun, Mia Jerkov və Ana Kasyanın zərbələri dəqiq olmadı. İndi bu epizodda komandamızın 4 nömrəli voleybolçusu Aksana Parfomenka topu oyuna daxil edir. Xorvatiyalılar
topu qəbul etsələr də, bu epizodda səhvə yol verirlər və Lena Parfomenko komandamıza növbəti xalı qazandırır. Faiq Qarayev hər zaman olduğu kimi görüşün gedişini diqqətlə izləyir. Hal-hazırda Azərbaycan voleybolçuları 24-13 hesabı ilə irəlidədirlər. İndi Xorvatiyalıların növbəti hücumu bu epizodda Dragana Marinković komandasına 14-cü xalı qazandırır. 14-24. İndi Ana Kastelan topu oyuna daxil edir. Xorvat seçmə komandasının 14 nömrəli voleybolçusu Aksana Məmmədyarovanın zərbəsinin qarşısını bu dəfə Avropa çempionatının gümüş mükafatları ala bilirlər, lakin İnessa Qorxmaz bu oyunda komandamıza qələbə qazandırır. Belirli Azərbaycan voleybolçuları 3-cü hissədə Xorvatlara 25-14 hesabı ilə qalib gəlirlər. Bir daha xatladım ki, ilk setdə voleybolçularımız 25-19 hesabı ilə rəqiblərini məğlub etdilər. İkinci hissə daha gərgin keçdi. Buna baxmayaraq Faiq Qarayevin yetirmələri yenə Xorvat seçmə komandasına qalib gəldilər 25-23 və bir qədər əvvəl qeyd etdiyim kimi voleybolçularımız 3-cü seti də qalib başa vurdular 25-14. Beləliklə Azərbaycan seçmə komandası 2 dəfə Avropa çempionatının gümüş mükafatlarını 3-0 hesabı ilə məğlub etdilər. Beynəlxalq turnirdə qazandığımız ilk qələbə və fikrimcə bu qələbə voleybolçu qızlarımızı daha da ruhlandırdı. Oyundan sonra Xorvat seçmə komandasının baş məşqçisi Ivica Jelis Azərbaycan televiziyasına verdiyi müsahibədə voleybolçu qızlarımızın ustalığını yüksək qiymətləndirdi. O bildirir ki, Azərbaycan voleybolçuları bugün gözəl oyun nümayiş etdirdilər. Xorvatiyalı baş məşqçinin fikrincə isə Azərbaycan voleybolçuları 4 ən güclü komandası sırasına çıxa bilərdilər, yəni yarım finala vəsiqə əldə edə bilərlər. İndi isə Azərbaycan voleybolçularının qrupda keçirdiyi ikinci oyundan fraqmentləri sizə təqdim edirik. Beləliklə, voleybolçu qızlarımız bu dəfə dünya çempionları İtaliya seçmə komandası ilə görüşürlər. Azərbaycan seçmə komandasının start heyəti Uralska İdman Sarayına toplaşan azarkeşlərə təqdim olunur. Allah Həsənova, Aksana Parfomenko, İrina Şabovda, İrina Parfomenko, Aksana Məmmədyarova, İnessa Qorxmaz və Libero Valeriya Karatenko. Azərbaycan seçmə komandasının baş məşqçisi isə Faiq Qarayevdir. İndi isə dünya çempionlarının start heyəti azərkeşlərə təqdim olunur. Ümumiyyətlə, bu komandanın heyəti ilə sizi tanış edirik. Belli ki, İtaliya seçmə komandası 1 nömrəli voleybolçu Elisa Galastri, 2 Simona Rinieri, 3 Sara Baldizoni, 4 Manuela Secolo, 5 Sara Anzanello, 8 Paolo Paggi, 9 Nadia Sentoni, 13 Rachel Sangiliano, 15 Valentina Barelli, 16 Jenny Barraza, 18 Libero Ramona Pauvereri. İtaliya seçmə komandasının baş məşqçisi isə Marco Bonitta'dır. Təcrübəli mütəxəssis, məhz bu məşqçinin rəhbərliyi altında İtaliya voleybolçuları sonuncu dünya çempionatında birinci yer tutublar. Azərbaycan voleybolçuları topu oyuna daxil edirlər. Aksana Parkhomenko ənənəvi olaraq bu zərbəni yerinə yetirir. Görüşdə ilk xalı İtaliya voleybolçuları qazanırlar. 8 nömrəli oyunçu Paolo Paggi fərqlənir. 1-0. Azərbaycan seçmə komandasının bir qədər əvvəl start heyətini sizə təqdim etdim. Bundan əlavə komandamızın 14 nömrəli voleybolçusu İlahə Ağayeva və 18 nömrəli oyunçusu Səbinə Əjdərovadır. İtalyanlar ikinci xalı qazanırlar. Bu dəfə Paolo Paggi fərqlənir. Gördüyünüz kimi, məhz 8 nömrəli voleybolçu dalbadal 2 xalı komandasına qazandırır. 2-0. Simona Rinieri topu oyuna daxil edir. İtaliya seçmə komandasının heyətində dünya çempionu adını qazanan voleybolçu. Bu dəfə isə Azərbaycan voleybolçunun zərbəsi dəqiq olmur. Top meydansından kənara düşür. 3-0. Gördüyünüz kimi, ilk dəqiqələr İtaliya voleybolçularının hücumlarıyla keçir. Bu bir qədər də psixoloji gərginliklə bağlıdır. Çünki komandamız dünya çempionlarına qarşı oynayırlar və bu psixoloji gərginliyi aradan qaldırmaq üçün müəyyən vaxt lazımdır və buna görə də İtaliya voleybolçuları artıq hesabda 4-0 əldə edirlər. Lena Parfomenko səhvə yol verir və hesab arası 2 fərq 5 xala çatır. 5-0. Bu epizodda Faiq Qarayev time out götürür. Gördüyünüz kimi o bu dəqiqələrdə
voleybolçuların oyundan razı deyil. Əsasən də müdafiədə komandamız diqqətli oyun nümayiş etdirmir. Allah Həsənova komandamızın kapitanı digər voleybolçularımızı ruhlandırır. İndi bir qədər sonra görüş davam etdirilir. Şabov da bu dəfə hesab arasındakı fərqi azaldır. 1-5. İndi Lena Şabov da topu oyuna daxil edəcək. Lakin italyanlar hücumlarını davam etdirirlər. Əsasən sağ cinahdan 8 nömrəli voleybolçunun zərbələri daha dəqiqdir. 6-1. Marco Bonetta İtaliya seçmə komandasının baş məşqçisi isə bu dəqiqələrdə yəqin ki, komandasının oyundan razıdır. Xatladım ki, B qrupunda ilk oyunda Azərbaycan voleybolçuları Xorvat seçmə komandasını 3-0 hesabı ilə məğlub etdilər. İtalyanlar isə Çin Xalq Respublikasının voleybolçularına 1-3 hesabı ilə uduzdular. Ümumiyyətlə, Çin voleybolçuları da son vaxtlar gözəl oyun nümayiş etdirirlər. Bu ölkənin voleybolçuları 3 həftə əvvəl İsveçrədə keçirilən beynəlxalq master turnirində birinci yer tutdular, finalda isə Çinli voleybolçular Rusiya seçmə komandasına qalib gəldilər. İndi Oksana Məmmədyarovanın zərbəsinin qarşısında italyanlar blokda məharət qazanırlar və gördüyünüz kimi birinci setdə ilk texniki fasiləyə italyanlar qalib çıxırlar 8-1. Görüş davam etdirilir. Xatladım ki, bu oyunu Yaponiyalı və Rusiyalı hakimlər idarə edirlər. Əsas hakim Yaponiyalı Tanodur, ikinci hakim isə Rusiyalı Gluhenkidir. İtaliya voleybolçularının daha bir hücumu. Bu dəfə 5 nömrəli voleybolçu Sara Anzanello'nun zərbəsi güclü və dəqiq olur. 9-1. Paolo Paggi topu oyuna daxil edir. İtaliya seçmə komandasının 8 nömrəli oyuncusu. Voleybolçu qızlarımız hesab arasındakı fərqi bir qədər azaldırlar. 2-9. İtaliya seçmə komandasının heyətində dəyişdirilir. Libero Ramona Ferrari 8 nömrəli voleybolçu Paolo Paggin əvəzinə meydana daxil olur. Lena Parkomenko komandamızın 7 nömrəli voleybolçu topu oyuna daxil edir. İndi blokda voleybolçularımız etibarlı oyun nümayiş etdirirlər. İtalyanlar müdafiədə səhv yol verirlər və komandamız 3-cü xalı qazanır. 3-9. Azərbaycan voleybolçuları hesab arasındakı fərqi bir qədər də azaldırlar. İndi müdafiədə topu qəbul edirik. Parkomenkanın ötürməsi, lakin Oksana Məmmədyarovanın zərbəsi dəqiq olmur. Top tora dəyir. 13. 13 nömrəli voleybolçu Rachel Sanguliano topu oyuna daxil edir. Bəli, top meydançıya düşüb, komandamız 4-cü xalı qazanır. 4-10. Şabov da topu qəbul edə bilmir. Hesab arasındakı fərq yenidən 7 xala çatır. 11-4. Sara Anzanello topu oyuna daxil edəcək İtaliya seçmə komandasının 5 nömrəli voleybolçusu. Hakim bildirir ki, İnesə Qoxmazın zərbəsindən sonra top meydançadan kənara düşür. İndi Azərbaycan voleybolçuları topu qəbul edirlər. Oksana Məmmədyarovanın zərbəsinin qarşısını bu dəfə italyanları alırlar. Və budur, İtaliya seçmə komandası görüşdə 13-cü xalı qazanır. 13-5. Əlbəttə ki, ilk dəqiqələr dünya çempionlarının hücumları ilə keçir. İtalyanlar dalbadal bir neçə xal qazanırlar. Buna da əsas var, çünki komandamız dünyanın ən güclü komandalarından birinə qarşı oynayırlar. İndi Azərbaycan seçmə komandasının heyətində dəyişdirilir. Oksana Məmmədyarovanın əvəzinə meydançıya 14 nömrəli voleybolçu İlahə Ağayeva daxil olur. 6-13.
Azərbaycan seçmə komandasının gənc voleybolçusu topu oyuna daxil edir və budur komandamız 7-ci xalı qazanır. Karatenko topu qəbul edir və gördüyünüz kimi Parfomenko komandamıza 8-ci xalı qazandırır. İlahə Ağayeva meydançıya daxil olan kimi Azərbaycan voleybolçuları dalbadal bir neçə xal əldə edirlər. Bu məşqçi Faiq Qarayevin taktiki gedişidir. O, Aksana Məmmədyarovanın əvəzinə meydançıya İlahə Ağayevanı daxil etdir və budur Şabot da komandamıza daha bir xal qazandırır. Əlbəttə ki, bu əvəz etmə öz bəhrəsini verir. İlk dəqiqələrdə Aksana Məmmədyarova yaxşı oyun nümayiş etdirə bilmir. Onun zərbələrinin qarşısını itayanlar blokda məharət alırlar. Bir neçə epizodda isə 10 nömrəli voleybolçumuz səhv yol verir. Şabov da komandamıza daha bir xal qazandırır. Bu dəqiqələrdə Marco Bonetta əsəbidir və o time-out götürür. Marco Bonetta, İtaliya seçmə komandasının baş məşqçisi voleybolçularına bildirir ki, siz Azərbaycan seçmə komandası ilə oynayırsınız və məni məcbur edirsiniz ki, time-out götürüm. Əlbəttə, dünya çempionlarının baş məşqçisini başa düşmək olar. Hələlik Azərbaycan dünya voleybol arenasında heç kimə məlum deyil. İtalyanlar isə sonuncu dünya çempionatının qalibidirlər. Və budur time-out öz bəhrəsini verir və Sara Anzanello komandasına növbəti xalı qazandırır. İndi Elisa Galastri topu oyuna daxil edir. İtaliya seçmə komandasının bir nömrəli voleybolçusu. Karatenko topu qəbul edir. Şabovdanın güc zərbəsi bu dəfə də dünya çempionları bu zərbənin qarşısını ala bilmirlər. Azərbaycan voleybolçuları topu oyuna daxil edirlər. İndi komandamız blokda gözəl oyun nümayiş etdirir. 10-14. Hesab arasındakı fərqi 4 xala çatdırır. Bir qədər əvvəlsə Azərbaycan voleybolçuları rəqiblərinə 9 xal fərqi ilə ucuzurdular. İndi İtalyalı voleybolçu tora toxunur, səhv yol verir və komandamız növbəti xalı qazanır. 11-14. Və budur Azərbaycan voleybolçuları daha bir xal əldə edirlər. İndi komandalar birinci hissədə ikinci texniki pasiyaya çıxıblar, voleybolçu qızlarımız 16-15 hesabı ilə irəlidədirlər. Əlbəttə, bu bir qədər gözlənilməz oldu. İtalyanlar ilk dəqiqələrdə gözəl oyun nümayiş etdirdilər, hesab arasındakı fərqi 9 xala çatdırdılar, lakin gördüyünüz kimi hal-hazırda Faiq Qarayevin yetirmələri hesabda irəlidədirlər. 16-15. Marco Bonetta çox əsəbidir, o yetirmələrinə məsləhətlərini verir. Və görək, italyanlar bu məsləhətləri necə yerinə yetirəcəklər? Bir daha xatladım ki, sonuncu dünya çempionatının qalibləri hələlik Azərbaycan seçmə komandasının qarşısında acizdirlər. Dünya çempionatında finalda isə italyanlar Amerika Birləşmiş Ştatlarının yığma komandasını məğlub ediblər. Ümumiyyətlə, həmin çempionatda bu ölkənin voleybolçuları Kuba, Rusiya kimi güclü komandalara qalib gəliblər. Görüş davam etdirilir. Voleybolçu qızlarımız 16-15 hesabı irəlidədirlər. İndi dünya çempionları hesabı bərabərləşdirirlər. 16-16. İtaliya seçmə komandası heyəti də dəyişdirilir. 5 nömrəli voleybolçu Sara Anzanello meydançaya daxil olur. O libero Ramona Puerarini əvəz edir. İndi isə Simona Rinieri 2 nömrəli voleybolçu topu oyuna daxil edir. Və dünya çempionu səhvə yol verir. 17-16.
yenidən libero meydançıya daxil olur. Bu dəfə o, bir nömrəli voleybolçu Elisa Galassini əvəz edir. Elena Şabov da topu oyuna daxil edir, voleybolçularımız hesabda irəlidədirlər. İtalyanlar ötürmədə daha bir səhvə yol verirlər və komandamız 18-ci xalı qazanır, 18-16. Aksana Məmmədiyarova hesab arasındakı fərqi 3 xala çatdırır, 19-16 və Marco Bonitta yenidən time-out götürür. Azərbaycan oyununun birinci hissəsindən fraqmentlər sizə təqdim olunur. Hal-hazırda Azərbaycan voleybolçuları 24-cü xalı qazanırlar və hesabda irəli çıxırlar 24-23. Bəli, Marco Bonitta'nın time-outundan sonra İtalyanlar bir qədər özlərinə gəldilər, hesabı bərabərləşdilər. Lakin indi komandamız yenidən hesabda irəli çıxır. İtalya seçmə komandası heyətində dəyişdirilir. 15 nömrəli voleybolçu Valentina Barrelli meydançıya daxil olur. O, Sara Anzanello'nu əvəz edir, 5 nömrəli voleybolçunun. Aksana Məmmədiyarova topu oyuna daxil edəcək Azərbaycan seçmə komandasının 10 nömrəli voleybolçusu 24-23 komandamız hesabda irəlidədir. İndi Azərbaycan voleybolçuları blokda gözəl oyun nümayiş etdirlər, oyun davam edir. Şabov da İnessa qorxmaz, lakin gördüyünüz kimi İtalyanlar daha bir səhvli ol verirlər. Bu dəfə Azərbaycan voleybolçuları daha doğrusu müdafiədə diqqətli oynayırlar və komandamız ilk setdə 25-23 hesabı ilə qələbə qazanır. İtalya-Azərbaycan oyununun ikinci hissəsindən fraqmentlər sizə təqdim olunur. Hal-hazırda Azərbaycan voleybolçuları 17-15 hesabı ilə irəlidədirlər. Məmmədiyarovanın zərbəsi, hakim bildirir ki, top meydançadan kənara düşür. 16-17. Sara Anzanello topu oyuna daxil edəcək İtalya seçmə komandasının 5 nömrəli voleybolçusu. Görüşün birinci hissəsində olduğu kimi, ikinci hissədə gərgin idman mübarizə şəraitində keçir. İndi Aksana Məmmədiyarova komandamıza növbəti xala qazandırır. 18-16. Bəli, əsas hakim, Yaponiyalı hakim bu xalı komandamızın xeyrinə sayır. Nədənsə ikinci hakim baş hakimin qərarı ilə lazım deyil. İtalyanlar da hakimə öz etirazlarını bildirirlər. Və budur, Rusiyalı hakim Glukhenkinin inadından sonra Yaponiyalı Tano qərarını dəyişir və o xalı İtalyanlara verir. Hesab bərabərləşir, 17-17, əlbəttə hakimləri başa düşmək olar. Onlar da heç cür anlaya bilmirlər ki, İtalyanlar dünya çempionları necə olurlar ki, Azərbaycan seçmə komandasına məğlub olur. Sara Anzanello topu oyuna daxil edəcək. Hesab bərabərdir, 17-17. Hakimlərin səyi nəticəsində İtalyanlar yenidən hesabda irəli çıxırlar, 18-17. Anzanello topu oyuna daxil edir və səhv yol verir. Hesab yenidən bərabərləşir, 18-18. Allah Həsənova topu oyuna daxil edəcək Azərbaycan seçmə komandasının kapitanı. Və budur İtalya seçmə komandasının 6 nömrəli voleybolçusu Nadia Sentoni səhvə yol verir. Yenidən voleybolçu qızlarımız hesabda irəli çıxırlar, 19-18. İtalya seçmə komandasının heyətində dəyişdirilir. 5 nömrəli voleybolçu Sara Anzanello'nun əvəzinə meydançıya 15 nömrəli voleybolçu Valentina Barrelli daxil olur. Marco Bonitta komandasının hücum xəttini gücləndirir.
Və budur, bu taktika öz bəhrəsini verir. Yenidən İtalyanlar hesabı bərabərləşdirirlər. 19-19. Eliza Galassi topu oyuna daxil edəcək. İtalya seçmə komandasının bir nömrəli voleybolçusu. Karatenko topu qəbul edir. Parkomenko görüş davam edir. İtalyanlar hücuma keçirlər. Lakin Şabov da müdafiədə diqqətli oyun nümayiş etdirir. Məmmədyarova. Bu dəfə İtalyanlar da müdafiədə gözəl oynayırlar. Karatenko məharətlə topu qaytarır. Məmmədyarova komandamız növbəti xalı qazanır. Bu dəqiqələrdə Azərbaycan voleybolçuları əsl əzmkarlığı nümayiş etdirirlər. 20-19 Aksana Məmmədyarova topu oyuna daxil edəcək. Azərbaycan seçmə komandasının 10 nömrəli voleybolçusu. Arenaya toplaşan Rusiyalı azarkeşlər də Azərbaycan seçmə komandasına tərəfdaşlıq edirlər. Bəli, bu dəqiqələrdə voleybolçu qızlarımız gözəl oyun nümayiş etdirirlər. Budur blokda daha bir etibarlı oyun. Aksana Parkomenko və İnessa Qoxmaz gözəl oynayır. 21-19 Marco Bonita növbəti timeout götürür. İnessa Qoxmaz topu oyuna daxildir. Hal-hazırda Azərbaycan voleybolçuları 23-20 hesabı ilə irəlidədirlər. Simona Rinieri'nin güclü zərbəsi və İtalyanlar hesabasındakı fərqi 2 xala çatdırırlar. 21-23. Bir qədər əvvəl komandasına 21-ci xala qazandıran Simona Rinieri indi topu oyuna daxil edir. Karatenko topu qəbul edir. Parkomenko və budur Lena Parkomenko'nun gözəl oyunu. Komandamız 24-cü xala qazanır. 24-21. Aksana Parkomenko topu oyuna daxil edəcək. Azərbaycan seçmə komandasının 4 nömrəli voleybolçusu. İkinci setdə də komandamız dünya çempionlarını məğlub etməyə yaxındır. Galasirinin zərbəsi dəqiq olmur, top meydançadan kənara düşür. Birliklə Azərbaycan voleybolçuları ikinci setdə rəqiblərinə 25-21 hesabı ilə qalib gəlirlər. İtalya-Azərbaycan oyununun 3-cü səsindən fraqmentlər sizə təqdim olunur. Hal-hazırda Azərbaycan voleybolçuları 22-20 hesabı irəlidədirlər. Budur Parkomenko komandamıza 23-cü xalı qazandırır. 23-20 Aksana Məmmədyarova topu oyuna daxil edəcək. Komandamızın 10 nömrəli voleybolçusu. Görüşün 3-cü hissəsində də Azərbaycan voleybolçuları gözəl oyun nümayiş etdirdilər. Əlbəttə ilk 2 setdəki qələbə voleybolçu qızlarımızı ruhlandırdı. İndi Şabov da komandamıza 24-cü xalı qazandırır. Güclü və dəqiq zərbə 24-20. Bir daha xatladım ki, ilk hissədə Azərbaycan voleybolçuları 25-23 hesabı ilə qələbə qazandılar. İkinci hissədə Faiq Qarayevin getirmələrinin qələbəsi nəticələndi 25-21 və budur Azərbaycan voleybolçuları 3-cü hissədə 24-20 hesabı ilə irəlidə edirlər. Aksana Məmmədyarova topu oyuna daxil edir. Komandamızın növbəti hücumu İnessa Qaxmazın zərbəsindən sonra top İtalyalı voleybolçunun əlinə dəyərək meydançadan kənara düşür. Azərbaycan voleybolçuları dünya çempionlarını 3-0 hesabı ilə məğlub edirlər. Marco Bonita bu qələbə münasibəti ilə Faiq Qarayevi təbrik edir. Azərbaycan voleybolçularının qələbə sevincini izləyirsiniz. Bəli, komandamız beynəlxalq turnirdə mən deyərdim ki, ən gözəl oyununu oynadı. Bu görüşdə sonuncu dünya çempionları İtalya seçmə komandasını məğlub etdilər. Görüşdən sonra İtalya seçmə komandasının baş məşqçisi Marco Bonita Azərbaycan televiziyasına müsahibə verdi. Азербайджанцы сегодня очень хорошо сыграли. Очень быстро. Эмоционально. Очень эмоционально, очень сильно. Азербайджан feel very good on match. Они себя очень хорошо чувствовали сегодня на матче. Oyundan sonra hər iki komandanın baş məşqçiləri jurnalistlər üçün mətbuat konfransı keçirdilər. Наша задача мы готовим сейчас к турниру. Олимпийских игр это будет проходить в Азербайджане. Я думаю, что команда Италии свой вопрос на Олимпийские игры решит в Японии. И Россия тоже самое. И чтобы нам задачу ставили попасть на Олимпийские игры. Для нас это большой престиж. Вся работа ведется сейчас в этом плане. И эти игры нам очень полезны здесь.
Mətbuat konferansından sonra komandamızın baş məşqçisi Faiq Qarayev Sverdlovsk vilayətinin 4-cü kanalına verdiyi müsahibədə Azərbaycanda idmanın inkişafına göstərilən diqqət və qayğını xüsusi vurğuladı. Президента Олимпийского комитета Алиева. Значит, как вам сказать, каким бы ты хорошим тренером не был бы, если у тебя нет поддержки, тебе сегодня с государственной стороны, там, со спортивной стороны, если тебе сегодня не помогают, ты ничего не сможешь сделать. И вот нам приятно, что вот вы на сегодняшний день честью, значит, отмечаете вот этот турнир первого президента Ельцина. Мы уже подписали контракт, что мы каждый год будем в этом турнире участвовать. Берлинде бейнхалк турнирде долбадар 2 галиба казан Азербайджан волейболистлары яна финала чыктылар. Июнь 13-нде исе милли командабыз Чин Халк Республикасынын йыгма командасы менен görüştү. Азербайджан телевизиясы бу görüştөн эввел жашананларды сизге тэкдим эдир. Birinci Azərbaycan seçmə komandasının start heyəti azərkeşlərə təqdim olunur. Kapitan Allah Həsənova 4 nömrəli voleybolçu Aksana Parxomenko, 5 Yelena Şabovda, 7 Yelena Parxomenko, 10 Aksana Məmmədyarova, 11 İnessa Qorxmaz və 12 nömrəli voleybolçu Valeriya Karatenko. Komandamızın baş məşqçisi Faiq Qarayevdir. Həmçinin digər voleybolçularımız 14 nömrəli oyunçu İlahə Ağayeva və 18 nömrəli voleybolçu Səbinə Əjdərova. İndi isə Çin Xalq Respublikasının yığma komandasını yetirəsi tanış edirik. 1 nömrəli voleybolçu Ying Zhang, 2 Feng Kun, 3 Yang Hao, 4 Liu Yanan, 5 Shu Yuning, 6 Li Shan, 7 Zhou Song, 8 Zhao Ruyuri, 11 Libero Li Ying, 12 Song Nina, 13 Liu Piao, 15 Wang Lina. Komandanın baş məşqçisi Shen Zhangdir. Xatladım ki, Çin Xalq Respublikası yığma komandasının kapitanı 2 nömrəli voleybolçu Feng Kundur. Görüş başlayır, Azərbaycan voleybolçuları topu oyuna daxil edirlər. Aksana Parxomenko həmişə olduğu kimi bu zərbəni yerinə yetirir və Çin voleybolçuları gördüyünüz kimi ilk xalı qazanırlar. Liu Yanan gözəl oynadı 4 nömrəli voleybolçu, indi isə komandanın 5 nömrəli voleybolçusu Shu Yining topu oyuna daxil edir. Xatırladım ki, Çin Xalq Respublikasının yığma komandası son vaxtlar beynəlxalq yarışlarda gözəl oyun nümayiş etdirirlər. Bir neçə gün əvvəl İsveçrə keçirilən beynəlxalq master turnirində də məhz bu ölkənin voleybolçuları qələbə qazanmışlar. Çinlilər finalda güclü Rusiya komandasını 3-2 hesabı ilə məğlub etmişlər. İndi Azərbaycan voleybolçuları müdafiədə diqqətli oynayırlar. Məmmədyarovanın zərbəsi, lakin bu zərbə dəqiq olmur. Yenidən Çin voleybolçuları hesabda irəli çıxırlar. 2-1. 4 nömrəli voleybolçu Liu Yanan topu oyuna daxil edir. Məmmədyarova komandamızın 10 nömrəli voleybolçusu hesabı bərabərləşdirir. 2-2. Lena Parxomenko Azərbaycan seçmə komandasının 7 nömrəli voleybolçusu topu oyuna daxil edir. Top meydançadan kənara düşür, yenidən Asiya voleybolçuları hesabda irəli çıxırlar. 3-2. Zhou Song topu oyuna daxil edir.
Çin Xalq Respublikasının yığma komandasının voleybolçusu da səhv yol verir və hesab bərabərləşir 3-3. Allah Əhsanova topu oyuna daxil edəcək komandamızın kapitanı. İlk dəqiqələrdə Azərbaycan voleybolçuları güclü Çin komandasına inadla müqavimət göstərirlər. Daha doğrusu voleybolçularımız bu komanda ilə bərabər səviyyədə mübarizə aparırlar. Budur Azərbaycan voleybolçuları hesabını irəli çıxırlar 4-3. Həsənova topu oyuna daxil edir. İndi Azərbaycan voleybolçuları müdafiədə diqqətli oynayırlar. Görüş davam edir. İnessa Qoxmaz, Məmməd Yarova. Lakin Çin voleybolçuları müdafiədə daha etibarlı oynayırlar. İndi isə hesab bərabərləşir. Azərbaycan-Çin Xalq Respublikası oyunun birinci hissəsindən fraqmentlər sizə təqdim olunur. Hal-hazırda voleybolçularımız 8-ci xalı qazandılar və bu xalı komandamıza Lena Şabov da qazandırır. Beləliklə komandamız ilk hissədə ilk texniki fasiləyə qalib çıxır 8-6. Azərbaycanlı azarkeşlər də komandamızı yeni qələbəyə ruhlandırırlar. Görüşün birinci hissəsinin son dəqiqələri daha dramatik keçdi. Hal-hazırda Çin voleybolçuları 24-22 hesabı irəlidədirlər. Budur Şabov da hesab arasındakı fərqi azaldır 23-24. İnessa Qoxmaz topu oyuna daxil edəcək. Çin voleybolçularına bu setdə qələbə üçün bir xal lazımdır. Qoxmaz topu oyuna daxil edir. Çin voleybolçularının hücumu alınmır, lakin Azərbaycan voleybolçuları da hesabı bərabərləşdirmək üçün bu imkandan istifadə edə bilmirlər. Görüş davam edir. Gördüyünüz kimi voleybolçu qızlarımız müdafiədə diqqətli oyun nümayiş etdirirlər. Şabov da onun zərbəsinin qarşısını Çinli voleybolçuları məharətlərlər və budur. Komandamız gözəl oyun nümayiş etdirərək hesabı bərabərləşdirir. 24-24 ilk hissədə son anlarda meydançada əsl mübarizə gedir. İnessa Qoxmaz topu oyuna daxil edir. Komandamızın 11 nömrəli voleybolçusu. Budur Azərbaycan voleybolçuları 25-ci xalı qazanırlar. 25-24 bir qədər əvvəl 2 xal fərqi ilə rəqibinə uduzan voleybolçu qızlarımız hal-hazırda hesabda irəli çıxırlar. 25-24. İnessa Qoxmaz topu oyuna daxil edir. Çin voleybolçuları hesabı bərabərləşdirirlər 25-25. Bu epizodda Yang Hao gözəl oynadı. Komandanın 3 nömrəli voleybolçusu indi isə Çin komandasının kapitanı Feng Kun topu oyuna daxil edir. 2 nömrəli voleybolçu. Aksana Parkhomenkanın ötürməsi, Şabovdanın zərbəsi və komandamız növbəti xalı qazanır. 26-25. 4 nömrəli voleybolçu topu oyuna daxil edəcək. Aksana Parkhomenka. Yenidən Çin voleybolçuları hesabı bərabərləşdirirlər. 26-26. Gördüyünüz kimi meydançada əsl mübarizə gedir. Bu dəqiqələrdə hansı komandanın qələbə qazanacağı bilinmir. Xatladım ki, qələbə üçün bir komanda digərini 2 xal fərqi ilə üstələməlidir. Həllik hesab bərabərdir, 26-26. Karatenka topu qəbul edir, Parkhomenka, Şabov da yenidən voleybolçularımız hesabı irəli çıxırlar, 27-26. Lena Şabov da topu oyuna daxil edir. Bu dəfə də Azərbaycan voleybolçuları topu qəbul edə bilmirlər. Daha doğrusu, Çin Xalq Respublikası yığma komandasının 5 nömrəli voleybolçusu Shu Yuning'in zərbəsi güclü və dəqiq olur. 27-27. Məmməd Yarova. Komandamız yenidən hesablı irəli çıxır. 28-27. Lena Parkhomenka topu oyuna daxil edir. Hesab yenidən bərabərləşir. 28-28. Azərbaycan və Çin voleybolçuları azarkeşlərə gözəl oyun bəxş edirlər.
Hesab 28-28'dir. Li Şam topu oyuna daxildir. Karatenko, Parkhomenko, Mehmedyarova. Çin voleybolçuları bu dəfə müdafiədə diqqətli oynayırlar. 29-28. İndi Zhou Sung topu oyuna daxil edir. 7 nömrəli voleybolçu. Karatenko topu qəbul edir. Parkhomenko, Həsənova bu dəfə də blokda gözəl oyun nümayiş etdirən Çin Xalq Respublikasının voleybolçuları ilk setdə 30-28 hesabı ilə qələbə qazanırlar. Çin azarkeşlərinin sevincini izləyirsiniz. Hörmətli tamaşaçılar, görüşün ikinci hissəsi Çin voleybolçularının üstünlüyü ilə keçdi. Bu hissədə Çinlilər 25-18 hesabı ilə qələbə qazandılar. İndi isə üçüncü hissədən fraqmentlər isə təqdim olunur. Hal-hazırda Azərbaycan voleybolçuları 25-24 hesabı ilə irəlidə edirlər. Şabovdanın zərbəsinin qarşısında bu dəfə rəqibimiz məharətlə alır. Görüş davam edir. Komandamız bu setdə qələbə qazanmaq üçün gözəl imkan əldə edir. Lakin Şabovdanın bu zərbələrinin qarşısını Çin voleybolçuları məharətlə alırlar. Hesab bərabərləşir. 25-25. Üçüncü setdə də meydançada əsl mübarizə gedir. Liu Xiao topu oyuna daxil edir. Çin Xalq Respublikasının 13 nömrəli voleybolçusu. Yenidən Azərbaycan voleybolçuları hesab diləri çıxırlar. Lena Şabov da fərqlənir. 26-25. Hesab yenə bərabərləşir. 26-26. 8 nömrəli voleybolçu Zar Yuri fərqlənir. Bu voleybolçunun boyunun hündürlüyü 1 metr 97 santimetrdir. Şabov da topu qəbul edir. Mehmedyarova onun zərbəsindən sonra top Çinli voleybolçuya dəyərək meydançadan kənara düşür. Meydançada əsl mübarizə gedir. Həsənova topu oyuna daxil edir. Yenidən Çin voleybolçuları hesabı bərabərləşdirirlər. Bu dəfə Xu Yining fərqlənir. Hesab 29-29'dur. Çin voleybolçuları topu oyuna daxil edirlər. Karatenko topu qəbul edir. Parkhomenko yine isə qorxmaz. Oyun davam edir. Parkhomenkanın zərbəsinin qarşısını bu dəfə Çin voleybolçuları alırlar. Mehmedyarova topu qəbul edir. Şabov da. Bəli, gördüyünüz kimi indi Çin voleybolçuları hesab diləri çıxırlar. 30-29. Song Nina topu oyuna daxil edir. Yenidən voleybolçularımız hesabı bərabərləşdirirlər. Lena Şabov da gözəl oynayır. 30-30. Setdə qələbə qazanmaq üçün 25 xal toplamaq lazımdır. Hal-hazırda isə hesab 30-30'dur. Bir daha xatladım ki, qələbə qazanmaq üçün hər hansı bir komanda 2 xal fərqi ilə irəli çıxmalıdır. Budur Çin voleybolçuları 31-ci xalı qazanırlar. 31-30. Zhao Song topu oyuna daxil edir. Karatenko topu qəbul edir. Parkhomenko. Lena Parkhomenko. Oyun davam edir. Çin voleybolçuları müdafiədə diqqətli oynayırlar. Şabov da yenidən hesabı bərabərləşdiririk. 31-31. Aksana Parkhomenko indi topu oyuna daxil edir. Güzü Çin komandası yenidən hesab diləri çıxır. 32-31 ucaboylu Zar Yuri komandasına bu xalı qazandırır. Topu isə oyuna Liu Xiaoa daxil edir. Həsənova topu qəbul edir. Şabov da, lakin Çin voleybolçuları müdafiədə diqqətli oynayırlar. Bu epizodda isə
Onlar qələbə üçün lazım olan bu vacib xalı qazanırlar. Belli işlə Çin Xalq Respublikasının yığma komandası ümumi hesabda 3-0 hesabı ilə qalib gəlir. Xatladım ki, ilk set 30-28 hesabı nəticələndi, ikinci isə 25-18 və nəhayət üçüncü set gözlənilməz bir nəticə 33-31. Niki Tagil'de keçirilən qrup mərhələsinin oyunlarından sonra komandaların şərəfinə verilən ziyafətdə Bakılı müğənni Fərhad Həsənovun oxuduğu mahnılar isə həm qonaq komandalar, həm də meydan sahibləri Rusiya voleybolçularının ürəyincə oldu. Sən demə dünyanın ən güclü voleybolçuları, Rusiyalılar Yekaterina Gamova, Yevgeniya Artamanova, Anastasiya Belikova və digər oyuncular meydançada əsl ustalıq nümayiş etdirməklərlə yanaşı, həm də gözəl rəqs edirlər. İndi isə yarım final oyunları barədə. Azərbaycan seçmə komandası yarım finalda meydan sahibləri Rusiya voleybolçuları ilə görüşdü.
Belirlikle Rusya-Azerbaycan oyunu başlayır. Topu oyuna ilk olarak voleybolcu kızlarımız dahil edirlər. Budur Azerbaycan voleybolcuları görüşdə ilk halı kazanırlar. 1-0 6 İrina Simonyagina, 7 İrina Parfomenko, 10 Aksana Mehmedyarova, 11 İnessa Qorxmaz, 12 Valeriya Karatenko, 14 İlahi Ağayeva, 18 Səbinə Əjdərova. Komandamızın baş məşqçisi Faiq Qarayevdir. Rus seçmə komandası 1 nömrəli voleybolcu Tatyana Qarçkova, 2 İrina Tibenikina, 3 Anastasiya Belikova, 4 Natalya Kurnusova, 7 Natalya Safronova, 8 Yevgeniya Artamonova, 9 Yelizaveta Tishchenko, 10 Olya Çukanova, 11 Yekaterina Gamova, 12 Marina Şeşenina, 14 Yelena Plotnikova, 16 Libero Yelena Sennikova. Rus seçmə komandasının baş məşqçisi Nikolay Karpovdur. Azərbaycan voleybolçuları hal-hazırda 2-1 hesabı ilə irəlidədirlər. Görüş davam edir. Budur. Rusiyalılar hesabı bərabərləşdirirlər. 2-2. Rusiya seçmə komandası A qrupunda Nijni Tagil şəhərində Amerika Birləşmiş Ştatları, Yaponiya və Türkiyə voleybolçuları ilə görüşdülər. Xatladım ki, hər üç oyunda meydan sahibləri qələbə qazandılar. Həmin qrupda ikinci yeri isə Amerika Birləşmiş Ştatlarının voleybolçuları tutdular və hər iki komanda yarım finala vəsiqə əldə etdilər. Rusiya-Azərbaycan oyunundan əvvəl ilk yarım final görüşü keçirildi. Daha yaxşı ustalıq nümayiş etdirən Çin Xalq Respublikasının voleybolçuları Amerika Birləşmiş Ştatlarının yığma komandasını 3 hesabı ilə məğlub edərək finala vəsiqə əldə etdilər. İndi Rusiya voleybolçuları 4-2 hesabı ilə irəlidədirlər. Olya Çukanova topu oyuna daxil edir. Rusiya seçmə komandasının 10 nömrəli voleybolçusu top meydançadan kənara düşür. Azərbaycan voleybolçuları hesab arasındakı fərqi bir qədər azaldırlar. 3-4. Bu görüşdə Faiq Qarayev İnessa Qorxmazı start heyətində meydançaya daxil etmədi. Ümumiyyətlə İnessa Qorxmaz bu görüşdə iştirak etmədi. Faiq Qarayevin bu taktiki gedişini başa düşmək olardı. Ümumiyyətlə meydan sahiblərinə qarşı müqavimət aparmaq çox çətindir. Azərbaycan voleybolçuları indiyə qədər Rus seçmə komandasını məğlub edə bilməyiblər, çünki Rusiyalılar dünyanın ən güclü komandalarından biri hesab olunur. Ona görə də Faiq Qarayev əsasən 3-cü yeri tutmaq üçün, bu yer uğrunda mübarizə aparmaq üçün İnessa Qorxmazı ehtiyatda saxladı və yəqin ki, bir qədər sonra siz bunun şahidi olacaqsınız ki, İnessa Qorxmaz 3-cü yeri uğrunda görüşdə daha yaxşı ustalıq nümayiş etdirdi. İndi isə Yelizaveta Tishchenko topu oyuna daxil edir. Rusiya voleybolçuları 2 xal fərqi ilə irəlidədirlər. Azərbaycan voleybolçuları yenidən hesab arasındakı fərqi 1 xala çatdırırlar. Aksana Mehmedyarova topu oyuna daxil edir. 5-4 Rusiya voleybolçuları hesabı irəlidədirlər. Qamovanın zərbəsi dəqiq olmur. Top meydançadan kənara düşür və hesab bərabərləşir. 5-5. Azərbaycan voleybolçuları 2 xal fərqi ilə geri olmalarına baxmayaraq hal-hazırda hesabı bərabərləşdirirlər. İndi isə Rusiyalı daha bir voleybolçunun zərbəsi dəqiq olmur. Top meydançadan kənara düşür. Plotnikovanın zərbəsindən sonra top meydançadan kənara düşür. Azərbaycan voleybolçuları hesabda irəli çıxırlar. 6-5. Bu dəqiqələrdə voleybolçu qızlarımız gözəl oyun nümayiş etdirirlər. İrina Simonyagina start heyətində meydançaya çıxıb və ilk dəqiqələrdə bu gənc voleybolçu gözəl ustalıq nümayiş etdirir. 7-5. Voleybolçu qızlarımız hesab arasındakı fərqi 2 xala çatdırırlar. Anastasiya Belikova, Gamova görüş davam edir. Budur. Aksana Parfomenko komandamıza 8-ci xalı qazandırır. İlk setdə ilk texniki fasiləyə voleybolçu qızlarımız qalib çıxırlar. 8-5. Bu dəqiqələrdə Nikolay Karpov çox əsəbidir. Əlbəttə, o voleybolçuların oyundan razı deyil. Давай!
Görüşün birinci hissəsindən fraqmentlər sizə təqdim olunur. Hal-hazırda Azərbaycan voleybolçuları 23-22 hesabı ilə irəlidədirlər. Budur komandamız 24-cü xala qazanır. 24-22. Lena Parfomenko gözəl oynadı və Azərbaycan voleybolçuları hesab arasındakı fərqi 2 xala çatdırırlar. Birinci hissədə voleybolçu qızlarımız gözəl oyun nümayiş etdirirlər. Rəqiblərinin güclü olmasına baxmayaraq Azərbaycan voleybolçuları bu komandayla bərabər səviyyədə mübarizə aparırlar. Anastasiya Belikova hesab arasındakı fərqi 1 xala çatdırır. 23-24. İndi isə 14 nömrəli voleybolçu Yelena Plotnikova topu oyuna daxil edəcək. Yekaterinburqdakı idman sarayında isə görüşün gedişini 4000-dən çox azarkeş izləyir. Budur Azərbaycan voleybolçuları ilk setdə qələbə qazanırlar. 25-23. İkinci hissəsi başlayır. Bu dəfə Rusiya voleybolçuları topu oyuna daxil edirlər. Həsanova topu qəbul edir. Parfomenko, Şabovda və voleybolçu qızlarımız ilk xalı qazanırlar. 1-0. Aksana Parfomenko topu oyuna daxil edəcək. Azərbaycan seçmə komandasının 4 nömrəli voleybolçusu. Yekaterina Qamovanın zərbəsinin qarşısını bu dəfə voleybolçularımız ala bilirlər. Görüş davam edir. Və budur indi 10 nömrəli voleybolçu Olya Çukanova hesabı bərabərləşdirir. 1-1. Şabovda topu qəbul edir. Parfomenko Şabovda. Rusiyalı voleybolçular müdafiədə diqqətli oynayırlar, oyun isə davam edir. Aksana Məmmədyarovanın zərbəsindən sonra hakim bildirir ki, top meydançadan kənara düşüb. Hər halda hakimin bu qərarına etiraz etmək lazımdır, məhz voleybolçular da bunu edirlər. Çünki Məmmədyarovanın zərbəsindən sonra top Rusiyalı voleybolçularına dəyərək meydançadan kənara düşür. Buna baxmayaraq, hakim bu xalı meydan sahiblərinin xeyrinə sayır. 2-1. Bu dəfə isə Məmmədyarovanın zərbəsi dəqiq olmur, top tora toxunur. 3-1 meydan sahibləri hesab arasındakı fərqi 2 xala çatdırırlar. Faiq Qarayev yetirmələrinə məsləhətlərini verir. Bəli, bu dəfə top meydançadan kənara düşür. 2-3 Lena Şabov da topu oyuna daxil edəcək. Azərbaycan seçmə komandasının 5 nömrəli voleybolçusu. Voleybolçu qızlarımız hesabı bərabərləşdirirlər. İlina Simiyagina bu epizodda gözəl oynayır. O tək blokda rəqibini məğlub edir. Hesab bərabərləşir. 3-3. Voleybolçularımız müdafiədə diqqətli oynayırlar. Oyun davam edir. Qamovanın zərbəsi. Hakim bildirir ki, top meydançaya düşür. Voleybolçularımız yenə də həm yan xətt hakiminə, həm də digər hakimlərə etirazlarını bildirirlər. Çünki Qamovanın zərbəsindən sonra top meydançadan kənara düşmüşdür. Əlbəttə, bunu başa düşmək olar. Rusiya voleybolçuları bu görüşdən mütləq qələbə qazanmalıdırlar. Çünki turnir Boris Yeltsinin şərəfinə həsr olunub və məhz ex-prezidentin də sevimli komandası bu yarışda qələbə qazanmalıdır. Bundan da əlavə Rusiya voleybolçuları daha güclü oyun nümayiş etdirirlər. Ona görə də Faiq Qarayev bunların hamısını əvvəzədən düşünərək Nessa Qoxmazı bu görüşdə meydançaya daxil etmədi. Rusiya voleybolçuları dalbadal bir neçə xal qazanaraq hesab arasındakı fərqi artırırlar. Thank you.
Görüşün ikinci səsindən fragmentlər sizə təqdim olunur hal-hazırda. Rusiya voleybolçuları 23-20 hesabı ilə irəlidədirlər. Siminyagina topu oyuna daxil edir. Azərbaycan seçmə komandasının 6 nömrəli voleybolçusu gənc oyuncularımızdan biri. İndi voleybolçularımız müdafiədə diqqətli oynayırlar. Oyun davam edir. Anastasiya Belkova komandasına 24-cü xalı qazandırır. 24-20 Siminyagin əvəzinə meydançıya Valeriya Karatenko daxil olur. Komandamızın liberosu. Yelizaveta Tishenko isə topu oyuna daxil edir. Bu episodda isə Lena Parxomenko komandamıza 21-ci xala qazandırır. 21-24 topu oyuna Azərbaycan seçmə komandasının 10 nömrəli voleybolçusu Aksana Məmmədyarova daxil edir. Xatladım ki, ilk setdə voleybolçu qızlarımız 25-23 hesabı ilə qələbə qazandılar. Yevgeni Artamonovanın zərbəsi güclü və dəqiq olur. Rusiya voleybolçuları ümumi hesabı bərabərləşdirirlər. Bu dəfə meydan sahibləri 25-21 hesabı ilə qələbə qazanırlar. Görüşün üçüncü hissəsində meydan sahibləri üstün oldular. Bu dəfə Rusiyalılar 25-16 hesabı ilə komandamızı məğlub etdilər. Dördüncü hissə isə daha gərgin və maraqlı idman mübarizə şərtində keçdi. Həmin setin son dəqiqələrində Azərbaycan voleybolçuları əzmkar oyun nümayiş etdirdilər, lakin buna baxmayaraq meydan sahibləri dördüncü hissəni də qalib başa vurdular. 25-21. Görüşdən sonra Rus seçmə komandasının baş məşqçisi Nikolay Karpov və Azərbaycan seçmə komandasının məşqçisi Aleksandr Çervyakov jurnalistlər üçün mətbuat konferansı keçirdilər. Я считаю, что азербайджанский волейбол хороший волейбол сегодня по уровню. Один из, я бы сказал, даже лучших в Европе. И поэтому с азербайджанской командой в Европе близко нам играть очень сильно. İndi Amerika Birləşmiş Ştatları Azərbaycan oyunundan fraqmentlər sizə təqdim olunur. Xatladım ki, bu görüş beynəlxalq turnirdə 3-cü yer uğrunda keçirilir. Hal-hazırda Amerika Birləşmiş Ştatlarının voleybolçuları 24-22 hesabı ilə irəlidədirlər. Görüşün ikinci hissəsi gedir. İlk setdə Amerikalılar 25-22 hesabı ilə qələbə qazanıblar. Lena Parxomenko topu oyuna daxil edir. Bir faktı da qeyd edim ki, Amerika Birləşmiş Ştatlarının voleybolçuları sonuncu dünya çempionatında ikinci yeri tutublar budur. İndi voleybolçularımız hesablaşdırıcı fərqi 1 xala çatdırırlar. Amerikalıların baş məşqçisi Toshiaki Yoshida time-out götürür. Yaponiyalı mütəxəssis 3 ildir ki, bu ölkənin seçmə komandasını çalışdırır. Lena Parxomenko topu oyuna daxil edir. Görüş davam edir. Xatladım ki, hal-hazırda Amerika voleybolçuları 24-23 hesabı ilə irəlidədirlər. Meydançada əsl mübarizə gedir. Inessa Qorxmazın zərbəsinin qarşısını bu dəfə Amerikalılar müdafiədə alırlar. Görüş isə davam edir. Aksana Məmmədyarova onun zərbəsindən sonra top Amerikalı voleybolçularına dəyərək meydançadan kənara düşür. Gördüyünüz kimi Rusiyanın birinci prezidenti Boris Yeltsin və Rusiya Dövlət Bədən Tərbiyəsi İdman Komitəsinin sədri Vyacheslav Fetisov bu görüşdə Azərbaycan voleybolçularına azarkeşlik edirlər. Amerikalılar yenidən hesablı irəli çıxırlar. 25-24. İndi Faiq Qarayev time-out götürür. O yetirmələrinə məsləhətlərini verir. Bəli, bu dəqiqələrdə voleybolçu qızlarımız müdafiədə bir qədər diqqətsiz oynadılar. Ona görə də Amerikalılar hesabda irəli çıxırlar.
15 nömrəli voleybolçu Tom Logan topu oyuna daxil edir. Karatenko topu qəbul edir. Inessa Qorxmaz bu voleybolçunun zərbəsindən sonra top meydançıya düşür. Hesab yenidən bərabərləşir. 25-25. Amerika Birləşmiş Ştatları seçmə komandasını yetirəsi tanış edin. 2 nömrəli voleybolçu Scott Daniel, 3 Hanif Cuba, 4 Berg Lindsey, 5 Libero Sikora Stesi, 6 Bethwen Elizabeth, 7 Bon Hessel, 10 Howard Brittany, 12 Flying Jennifer, 13 Thomas Elisha, 15 Tom Logan, 16 Nariega Sarak, 18 Metcalf Nancy. Komandanın baş məşqçisi Yoshita Toshiaki'dir. Yenidən Amerikalılar hesabı bərabərləşdirirlər 26-26. Azərbaycan seçmə komandasının heyəti 3 nömrəli voleybolçu Allah Əhsanova, 4 Aksana Parfomenko, 5 Yelena Şabovta, 6 Irina Siminyagina, 7 Yelena Parfomenko, 10 Aksana Məmmədyarova, 11 Inessa Qoxmaz, 12 Libero Valeriya Karatenko, 14 İlahi Ağayeva, 18 Səminə Əjdarova. Komandamızın baş məşqçisi Faiq Qarayevdir. Tom Logan topu oyuna daxil edir. Azərbaycan voleybolçuları 27-ci xalı qazanırlar. 27-26 Aksana Məmmədyarova topu oyuna daxil edəcək. Seçmə komandamızın 10 nömrəli voleybolçusu. Bu görüşün yekun cədvəlinə baxanda görürük ki, Amerikalıların heyətində 15 nömrəli voleybolçu Tom Logan, komandamızın heyətində isə 5 nömrəli voleybolçu Yelena Şabovta daha gözəl oyun nümayiş etdirib, bu voleybolçular komandalarını daha çox xal qazandırıblar. Budur Amerikalı voleybolçu zərbəsindən sonra top meydançadan kənara düşür. Voleybolçu qızlarımız ikinci setdə qələbə qazanırlar 28-26. İndi isə görüşün 5-ci hissəsindən fraqmentlər sizə təqdim olunur. Ümumi hesab 2-2-dir. Hər iki komanda 2 setdə qələbə qazanıb. 5-ci hissədə isə indi Amerikalı voleybolçular 11-ci xalı qazanırlar 11-10. Xatladım ki, 1-ci hissədə Amerika Birləşmiş Ştatlarının idmançıları 25-22 hesabı ilə qələbə qazandılar. İkinci hissə voleybolçu qızlarımızın qələbəsi nəticələndi 28-26. Üçüncü hissədə də Faiq Qarayevin yetirmələri qalib gəldilər 25-22. Dördüncü hissə isə Amerikalıların xeyrinə nəticələndi 25-18. Budur görüşün 5-ci hissəsi gedir 11-10. Amerika voleybolçuları hesabda irəlidədirlər. Karatenko müdafiədə diqqətli oynayır. Görüş davam edir. Bəli, Azərbaycan voleybolçuları bu dəqiqələrdə müdafiədə diqqətli oyun nümayiş etdirirlər. Şabovtanın zərbəsindən sonra top Amerikalı voleybolçunun əlinə dəyərək meydançadan kənara düşür. Hesab bərabərləşir 11-11. Lena Şabovta bu anda ciddi zədələnir, lakin buna baxmayaraq komandamızın 5 nömrəli voleybolçusu bir qədər sonra oyunu davam etdirəcək. Amerika Birləşmiş Ştatlarının yığma komandasının baş məşqçisi Toshiaki Yoshida isə time-out götürür. Görüş davam etdirilir. 5-ci setdə hesab 11-11-dir. Aksana Parfomenko topu oyuna daxil edir. Azərbaycan müdafiəçiləri diqqətli oynayırlar. Əsasən də Valeriya Karatenko görüş davam edir. İndi Amerikalıların da hücumu alınmır. Şabovta topu qəbul edir. Parfomenko, Lena Şabovta. Budur top Amerikalı voleybolçunun əlinə dəyərək meydançadan kənara düşür. 12-11. İndi komandamızın 4 nömrəli voleybolçusu Aksana Parfomenko topu oyuna daxil edəcək. Azərbaycan voleybolçuları bu dəqiqələrdə 5-ci setdə gözəl oyun nümayiş etdirirlər. Karatenko məharətlə topu qəbul edir. Şabovta budur Azərbaycan voleybolçuları hesab arasındakı fərqi 2 xala çatdırırlar. 13-11. Amerika Birləşmiş Ştatları yığma komandasının baş məşqçisi Yaponiyalı mütəxəssis Toshiaki Yoshida növbəti time-out götürür. Görüş davam etdirilir. Aksana Parfomenko topu oyuna daxil edir. Azərbaycan voleybolçuları 5-ci setdə 14-cü xalı qazanırlar. 14-11. Komandamıza ümumi hesabda qələbə üçün bir xal lazımdır. Ay,
Azərbaycan voleybolçuları bu dəqiqələrdə yaxşı oyun nümayiş etdirirlər. Xüsusən də komandamızın 5 nömrəli voleybolçusu Lena Şabovdan ustalığını qeyd etmək lazımdır. Budur, Parfomenkanın zərbəsi dəqiq olur. Voleybolçu qızlarımız dünya çempionatının gümüş mükafatlarını da məğlub edirlər. Qələbə münasibəti ilə Azərbaycan seçmə komandasını təbrik edirik. Milli komandamız beynəlxalq turnirdə dünyanın ən güclü 8 komandasının iştirak etdiyi yarışda 3-cü yeri tutur. Boris Yeltsin, Çislav Petisov da komandamızı bu qələbə münasibəti ilə alqışlayırlar. Здесь на турнире мы задачу ставили именно поиграть с такими сильными соперниками, как Россия, Китай, Америка, Италия. И у нас это получилось. Ну, я рад, что моя команда сыграла здесь очень хорошо. Я на той пресс-конференции тоже сказал, что у нас отборочный цикл олимпийского турнира в Азербайджане, в Баку. У нас вся подготовка, начиная с этого турнира, началась уже на этот турнир. Будем готовиться, посмотрим. Rusiyanın tanınmış jurnalistlərindən biri olan Eduard Morkin də Azərbaycan voleybolçularının ustalığını yüksək qiymətləndirdi. И помню ту отличную команду, где играла великолепная Инна Рыскин. И вот сейчас как бы возрождается традиция азербайджанского волейбола женского, и очень приятно, просто приятно удивила команда Азербайджана, показав, ну просто бескомпромиссную великолепную борьбу. Буквально сражалась на равных с сильнейшей командой Китая, победила многих здесь претендентов на титулы и сегодня еще раз доказала, выиграв и серебряных призеров чемпионата мира американок, что у нее большие перспективы. И я бы пожелал этой команде на квалификационном турнире в Баку, который будет в январе будущего года, победы. Rusiya Dövlət Bədən Tərbiyəsi və İdman Komitəsinin sədri, bir vaxtlar məşhur xokkeyçi olan Vyacheslav Petisov da Azərbaycan voleybolçularına gələcək yarışlarda uğurlar arzuladı. Проявила характер сегодня, проигрывая в пятом сете, отыгрывалась, находила в себе силы и в итоге переломила игру и достойно победила. Девочки играли очень дружно и на хорошем уровне. Beynəlxalq turnirin finalında isə meydan sahibləri Rusiya voleybolçuları Çin Xalq Respublikasının yığma komandasını 3-1 hesabı ilə məğlub etdilər. Beləliklə, Rusiyalılar beynəlxalq turnirdə birinci yer tutdular. Sonra beynəlxalq turnirin bağlanış mərasimi keçirildi. Rusiyanın birinci prezidenti Boris Yeltsin çıxış edərək, bu yarışın hər il ənənəvi olaraq keçiriləcəyini vurğuladı.
Sonra qaliblərin mükafatlandırma mərasimi keçirildi. Beynəlxalq turnirdə 3-cü yer tutan Azərbaycan seçmə komandasının voleybolçularına bürünc medallar təqdim olundu. Xatırladım ki, komandamızın 5 nömrəli voleybolçusu Lena Şabovka turnirin ən yaxşı oyuncularından da biri seçildi. Bağlanış mərasimindən sonra Rusiyanın birinci prezidenti Boris Yeltsin Azərbaycan televiziyasına müsahibə verdi. Я очень болел, и я скажу, для меня даже несколько это оказалось неожиданным, насколько команда сыграла хорошо. Но она обыграла итальянцев, обыграла американцев команда. Это очень большое продвижение. Я считаю, что команда, я ее видел, ну, уже, наверное, года два я не видел, она очень хорошо продвинулась. Я даю Ильичу мой привет и поздравление, что у него такие кадры растут. Молодые, которые будут сражаться на Олимпиаде в следующем году. Резерв, хорошее будущее. Вы по возрасту как раз подходите, так сказать, чтобы играть на будущее. Все вы это продумали заранее. У вас хорошая реакция, быстрая игра, быстрое передвижение по площадке. Очень резкие. Знаете, такие вы быстрым мышлением спортивным. А это очень важно. Кто плохо мыслит, тот плохо играет. Понятно. Хотя, может, технически ясно что. У вас все это есть. В этом я просто искренне за вас порадую. Я тоже за вас. Спасибо.
Beyliklə Yekaterinburgda keçirilən beynəlxalq voleybol turnirində Azərbaycanın qadınlardan ibarət milli seçmə komandası dünyanın ən güclü komandaları ilə bərabər səviyyədə mübarizə apardı. Hətta voleybolçu qızlarımız sonuncu dünya çempionları İtaliya seçmə komandasında məğlub edildilər. Azərbaycan voleybolçularına gələcək beynəlxalq yarışlarda Avropa və dünya çempionatlarının seçmə yarışlarında uğurlar arzulayırıq.